O dönemdə ama bir ərəfə oldu. Sizdə yoxlamalar oldu, həbs edilmə məsələləri var idi, korrupsiya faktları var idi. Hətta sizin də adınızda hallandı bu məqamlarda. Bu məsələyə münasibətinizi bilmək istərdim. Çox maraqlı olardı. Əgər müvafiq hüquq mühafizə orqanlarından tərəfindən aparılan işlərə sonda hüquqi qiymət verildi. Azərbaycan Respublikası qanunları çərçivəsində düzgün hüquqi qiymət verildi. Çox sağ ol. Yəni sizin xəbəriniz olmuşdu mu bir nazir kimi? Ümumiyyətlə necə baxırsınız? Bir məsuliyyət baxımından nəzərə tutmaq o zaman. Qeyd etdiyim kimi bütün bunlar hamısı çox yaxşı araşdırıldı müvafiq orqanlar tərəfindən və hüquqi qiymət verildi ona. Çox sağ olun. Sağ olun, əlmən, təşəkkür edirəm. Sağ ol.